Azərbaycan və Türkiyə arasında tarixən möhkəm dostluq, müttəfiqlik və qardaşlıq əlaqələri olub. Ötən əsrin əvvəllərində xarici istilaçılara qarşı mübarizə aparan Azərbaycan və Osmanlı İmperiyası hər zaman bir-birinə yardım əlini uzadıb. Bugün, 14 yanvar məhz müasir Azərbaycan və günümüz Türkiyəsi arasında diplomatik əlaqələrin qurulmasından 30 il ötür. Türkiyə 1991-ci il noyabrın 9-da Azərbaycanın müstəqilliyini tanıyan ilk dövlətlərdən biri olub. İki qardaş ölkə arasında diplomatik münasibətlər də məhz 14 yanvar 1992-ci ildə qurulub. Ümummilli lider Heydər Əliyevin Bir Millət, İki Dövlət, Mustafa Kemal Atatürkün Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir fəlsəfəsi ilə əsaslı təmələ sahib olan ölkələrimizin əlaqələri bugün daha da inkişaf etdirilir. Müasir dövrdə Azərbaycanın etibarlı strateji tərəfdaşı olan Türkiyə ilə münasibətlərin möhkəmləndirilib daha da genişləndirilməsi Azərbaycan dövlətinin xarici siyasətinin çox mühüm tərkib hissəsidir. Tarixi köklərə və qardaşlığa söykənən, hər zaman həmrəylik nümayiş etdirən Azərbaycan və Türkiyə arasında əlaqələr siyasi, iqtisadi, ticarət, humanitar, hərbi və digər bütün sahələrdə uğurla inkişaf etdirilir. İki dövlət rəhbərlərinin müntəzəm xarakter almış qarşılıqlı səfərləri ölkələrimiz arasında bütün sahələrdə əməkdaşlığın inkişafında əhəmiyyətli rol oynayaraq müsbət nəticələr verir. Qlobal iqtisadi layihələr olan Bakı-Tbilisi-Ceyhan Neft, Bakı-Tbilisi-Ərzurum Qaz və 30 oktyabr 2017-ci ildə Bakıda Azərbaycan Prezidenti İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyip Ərdoğanın iştirakı ilə baş tutmuş Yeni İpək Yolu, nəqliyyat dəhlizinin önəmli hissəsini təşkil edən Bakı-Tbilisi-Qars dəmir yolu layihəsi regionda sülhün və təhlükəsizliyin təmin olunmasında öz töhfəsini verir. Bütün bu layihələr iki qardaş ölkənin regional qüvvəsini artıraraq qlobal mövqələrini möhkəmləndirir. Türkiyə Azərbaycanın beynəlxalq səviyyədə tanınan ərazi bütövlüyünü və Ermənistanın tarixi ərazilərimizin işğalı nəticəsində yaranmış münaqişədə Azərbaycanın ədalətli mövqeyini hər zaman müdafiə edib və iki ölkə arasında beynəlxalq arenada qarşılıqlı dəstək ənənəsi davam etdirilir. Bunun nəticəsidir ki, Azərbaycanın 44 günlük haqq savaşında ən böyük dəstəyi göstərən də məhz Türkiyə oldu. İstər müharibə dönəmində siyasi arenada qoyulan sərt və qətiyyətli mövqe, İstərsə də, vətən müharibəsindən sonra işğaldan azad olunan ərazilərdə başlayan quruculuq işlərində qardaş Türkiyə siyasi, iqtisadi və digər sahələrdə də dəstəyini əsirgəmir. Türkiyə və Azərbaycan arasında bugünədək bütün sahələri əhatə edən 200-dən artıq imzalanmış sənədə malik hüquq müqavilə bazası da daim genişləndirilir.